once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. Damn, what a hell of a view. I feel good. Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyə zarı kanalımıza abunə olmağı, videonu bəyənməyi və mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Qarayev ərazisinin Qarayev metrosunun düz yaxınında yerləşir. Ərazinin ən elit binalarından birindədir. Mənzil belə deyim, tam əksər əşyalarla bir yerdə satılır. Yəni mənzildə nə görürsüz hamısı qiymətə daxildir. Videonu sonuna qədər izləyin və sonda bütün məlumatları, evin qiymətini, hər bir şeyi nəzərinizə çatdıracağam. İndi isə ilk öncə başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağda gördüyünüz kimi belə gözəl qardrop mebeli yığılıbdır. İçində göstərim sizə, dərinliyi də yaxşıdır. Və girişdən sağda sanuzel yerləşir. Ayrı-ayrıdır, bir yerdə deyil. Nəzəri satayım ki, giriş isə isti döşəmədir. Tavanda gizli işıq və spotlardan istifadə olunub. Əlavə olaraq gözəl bir lüstr yerləşdirilibdir. Və mənzilin ölçüsü 94 kvadratdır. 2 otaqdan 3 otağa studio şəklində dizayn olunubdur. Ona görə də mətbəxçə də burada yığılıbdır. Və dediyim kimi, gördüyünüz bu bütün əşya və avadanlıqlar hamısı qiymətə daxildir. Mənzilin bir eyvanına buradan çıxış var. Bu da deməli nələr var? Gördünüz mü? Televizor, divan, kreslo. Burada soyuducu, paltar yuyan. Yəni hər bir şey, yaşamaq üçün hər bir şey var. Burada gözəl, dediyim kimi, gözəl təmiri var. Tavanda altıspan figur gizlici spot. Əlavə olaraq gözəl, böyük bir müstür yerləşdirilibdir. Burada altıspan figurlar var. Gizli ışıqdan istifadə olunur. Burada da mənzilə xüsusi gözəllik verir. Və indi daxil olaraq yataq otaqlarını da sizə göstərim. Buradan əsas yataq otağına daxil olaraq burada gördüyünüz kimi tam yerləşdirilib yataq dəsti. Yəni hər bir şey var. Təmir digər yəni otaqlarla eynidir deməli. Tavanda gözəl altıspan figur, gizli işıq spot, gözəl lüstr yerləşdirilibdir. Dediyim kimi yataq dəsti də var. Hər bir şey hazırdır. Mənzildə çox az bir müddət yaşayış olub. Nəzərinizə çatdırım ki, təmirdən sonra bura isə ikinci yataq otağıdır. Ölçüsü normaldır. Yəni təxmini ölçüsü 18 kvadrat olar, 17-18 kvadrat olar və buradan da mənzilin digər eyvanına çıxış var. Ümumilikdə mənzildə 2 dənə eyvan var. Burada da belə işıqlar da göstərim sizə. Yəni burada taxtın yeri bu hissədə nəzərdə tutulubdur. Gözəl lüstrə yerləşdirilib. Burada TV, internet çıxış bu hissədədir. Bir sözlə, əla bir mənzildir. İndi isə keçək, mən sanuzellər də sizə təqdim edeyim və sonra ev haqqında bütün məlumatları sizə nələr çatdırım. Bura mənzilin sanuzeldir, burada girişdə olduğu kimi üstü döşəmədir. Gözücün burada da bütün aksesuarları var, vanna birləşdirilibdir. Duş, unitaz, moydadır, bir sözlə hər bir şey var, hər bir şey tam hazır vəziyyətdədir. Burada mənzilin kiçik sanuzel. Belə. Hər şeyi sizə göstərdim. Ümumi məlumatları bir daha nəzərə çatdırım. Yerləşir Qarayev ərazisində. Qarayev metrosunun düz yanındadır. Ərazinin elit binalarından birində yerləşir. 2 otaqdan 3 otağa düzənmə bir mənzildir. Studio şəklində. Ölçüsü 94 kvadratdır. Mənzil gördüyünüz bütün əşya və avadanlıqlarla birlikdə satılır və mənzilin qiyməti 208 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.